Bakıda qanunsuz tikilən daha bir obyekt Fövqəladə Hallar Nazirliyi tərəfindən sökülüb. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətində manşet aza verilən məlumatlara görə Sabunçu rayonu Pirşağı qəsəbəsində müvafiq icazə verici sənədlər olmadan, o cümlədən yağın təhlükəsizliyinə dair normativ sənədlərin tədbirləri pozulmaqla tikinti işlərinin aparılması faktı aşkar edilib. Tikintidə təhlükəsizliyə nəzarət edən Dövlət Agentliyi və Dövlət Yanğın Nəzarət Xidməti tərəfindən həyata keçirilən müvafiq tədbirlər nəticəsində qanunsuz tikinti işlərinin qarşısı alınıb və obyekt sökülüb.